Hər vaxtınız xeyir, realdasınız. Qeyd etdiyimiz kimi Şuşada qlobal media forumu artıq işinə başlayıb. Bir neçə dəqiqə bundan əvvəl Prezident İlham Əliyev forum iştirakçıları ilə görüşdü. Qeyd etmək lazımdır ki, forumda 150-yə yaxın beynəlxalq media nümayəndəsi iştirak edirdi və bu beynəlxalq media nümayəndələri 50-dən çox ölkədən ölkəmizə səfər ediblər və bugün mədəniyyət paytaxtımız Şuşadadırlar. Hazırda yanımda Türksoy-un baş katibi var, Mirsultan Раев. Султан Раев. Здравствуйте, добро пожаловать в Карабах, в Шушу. Рад вас здесь приветствовать. Мы бы хотели узнать ваши впечатления. Вот несколько минут назад вы встретились с президентом Ильхам Алиевым, и он затронул очень важные темы. Вот ваши впечатления, пожалуйста. Во-первых, огромное спасибо вам за вопрос. Вы знаете, я сегодня уже 8-й раз в Шуше. Да, я много раз был здесь и знаю. И если у меня как-то есть как бы предмет сопоставления, да, вот когда первый раз видел, и сейчас, конечно, это небо и земля. Это, знаете, сегодняшняя форма имеет особое значение, потому что она происходит именно в Шуше. Город Шуша нами, Турксоем, объявлен культурной столицей тюркского мира. Для нас это очень отрадно, что именно форум международного характера, тем более медиафорум проходит здесь в Шуше. Шуша должна быть столицей, а мы знаем, что Шуша это духовная столица Азербайджана. И поэтому Шуша должна быть столицей, духовной столицей не только Азербайджана, но и тюркского мира, и, значит, интеллектуальным центром тюркского мира, и информационным центром тюркского мира. Поэтому очень большой интерес в Шуше, да? Поэтому сегодняшний форум, медиафорум имеет особое значение. Вот как должны взаимодействовать медиа, представители медиа, должно быть, и президент обозначил главные стратегические тренды сегодняшней медиа. Вот вы сказали, что вы 8-й раз уже в Шуше, и вот я бы хотела, чтобы вы сравнили Шушу, когда вы приехали первый раз, и что вы увидели, вот с чем вы встретились, и на данный момент вы уже 8-й раз в Шуше, и что вы сейчас видите? Я, знаете, первый раз я был в Агдаме, я видел мечеть, который был разрушен, и второй раз, когда приехал, я увидел, значит, память великого на Тавану, и Гузари Гаджибекова, и Палатбея, отца Палатбульбилоглу. Ну, мне было так, понимаете, вот когда даже насколько была высока их, как бы, сегодня президент точно обозначил это настроение хунты, да, когда вот даже памятник, это же памятник, это память народная, и уважение, это великие, да, когда стреляли с автомата на памятник, это уже никакие рамки. Поэтому, знаете, мне отрадно то, что каждый раз приезжаю, город меняется, Карабах меняется, построено вот как раз вот с Фузули там. Когда я первый раз приезжал, аэропорта не было. Потом, значит, вот третий раз, когда приезжал, я, значит, мы вылетели с Баку, в Физули, да. Вот по дороге строится город, строится школа. Значит, Карабаха есть будущее. Я думаю, что это действительно была и будет духовной столицей азербайджанского народа. Спасибо большое. Рада вас приветствовать в Карабахе. Спасибо. Qeyd etdim ki, bizim müsahibimiz Türksoy-un baş katibi idi və mən ona sual ünvanladım ki, siz bir neçə dəqiqə bundan əvvəl Prezident İlham Əliyevin də iştirak etdiyi qlobal media forumda iştirak etdiniz və ümumiyyətlə sizin düşüncələrinizi almaq istəyirəm. Çünki cənab Prezident İlham Əliyev bir neçə vacib məqamlara toxundu, oysa qeyd etdi ki, mən artıq 8-ci dəfədir Şuşadayam və hər dəfə bura gələndə mən sadəcə olaraq valeh oluram. Düzdür, biz media forumda iştirak etdik və cənab Prezident İlham Əliyev çox vacib məqamlara toxundu. O qeyd etdi ki, Şuşa Azərbaycanın mədəniyyət paytaxtıdır və o Türksoy tərəfindən də məhz Türk dünyasının paytaxtı elan olunub və
qeyd etdi ki, Şuşa nəinki Azərbaycan üçün, region üçün, eyni zamanda Türk dünyası üçün də çox vacibdir. Və mən ona sual ünvanladım ki, bəs siz birinci dəfə gəlmişdiniz Şuşaya və qeyd edirsiniz ki, artıq 8-ci dəfədir ki, buradasınız. Fərqi izah etməyinizi istəyirəm. Gördüyünüz o fərqi bizə danışmağınızı istəyirəm. O isə qeyd etdi ki, ilk dəfə Ağdamda olub, Qarabağın məhz Ağdamına səfər edib, daha sonra isə o Şuşaya gəlib və güllələnmiş Natəvanın heykəli, Üzeyir Əcibəyevin, Bülbülün heykəllərini görüb və o qeyd etdi ki, məhz cənab prezident İlham Əliyev də toxundu bu məqama ki, güllələnmək, daha doğrusu məhz heykəlləri, mədəniyyəti güllələmək bu sadəcə olaraq heç bir mədəniyyətin kriteriyalarına sığmır. Bu sadəcə olaraq dəhşətdir, vəhşilikdir və prezident İlham Əliyevin də vurğuladığı kimi bu sadəcə olaraq xuntanın eləyə biləcəyi əməllərdir və bir daha qeyd etdi ki, məhz Şuşada təşkil olunan qlobal beynəlxalq media forum həm Azərbaycan üçün, həm region üçün, həm Türk dünyası üçün, həm Türkisə üçün eyni zamanda bütün dünya üçün çox vacibdir. Burada bir neçə ölkədən, 50-dən çox ölkədən xeyli sayda media nümayəndələri iştirak edirdi və bizim biz bir araya toplamağımız və məhz gündəmi zəbd eləyən beynəlxalq jurnalistikadakı vacib problemlərin həlli istiqamətində müzakirələr aparmağımız bu hər Azərbaycan mediası üçün, həm dünya mediası üçün kifayət qədər əhəmiyyətlidir və burada olduğuna şad olduğunu qeyd etdi. Bu saat olan informasiya bundan ibarətdir. Təbii ki, qonaqların təəssüratlarını aldıqca izləyicilərimizə məlumat verməyə çalışacaq. Realda qalın.